Ümumi durum pis deyil, sadece birinci futbolçumuzun mikro zədələri var, bu biraz narahat edir məni. Mahirdə yani oyuna kimi bilmeyecek, yani tam hazır olacak, olmayacak. Dünən məşq elədi, ama məşqin sonuna kimi saxlamadı, biraz ağrıları hiss olundu, dediler normaldır. Buna göre yine sabah vaxtımız var, bugün vaxtımız var, hansı ki tam qəti qərar verməyə. Bir məqamda var ki, Qarabağ bu neçə il ərzində Avrokuboklarda çıxış edir, ama bu oyların heç birində penaltiyə qalmayıb komanda. Çox maraqlıdır, yani deyirsiniz ki, penaltiyə qalmayıb. Futboldur, futbolda yani hər bir şey ola bilər. Məncə penaltiyə saxlamaq çox çətin olar. Yani istər istəməz keçilə burada nətər saxladı. Məsələni ilə birincidən həll eləmək lazım inşallah. Yox, mütləq biz de bunu arzulayırıq. Ama bugün elə bir vəziyyətdir ki, bu karantinə görə iki oyunluq deyil, bir oyundan hər şey ibarətdir. Siz de özünüz qeyd elədiniz ki, böyük ihtimalla komandalar ehtiyatlı oyuna üstünlük verəcəklər. Və indi əgər qol vurulmasa, hər ikisi ehtiyat etsə, bizə əlavə vaxtı gözləyə bilər. Və ümid edirik ki, burdan qələbə xəbərini biz ölkəmizə çatdıracaq. Əgər sualın varsa buyur, mən dinləməyə hazıram. Bir sualım var. Sən qeyd elədin ki, Rüstəm, komanda dünən məşq elədi, məşqi sona qədər izlədi. Məşqdə komanda maç sonrası penaltilər üzərində işlədimi? Yox, məşqdə hər hansı bir penalti üzərində işlənilmədi. Məşq standart qurban üçün standart qaydada keçdi. Əlbəttə, əvvəl cisim hərəkətləri, müxtəlif sonra taktiki çalışmalar, sonda qapıya zərbələrlə yekunlaşdı. Yəni, əlavə vaxt düşüncəsi əgər varsa belə, qurban onun komandasında, penalti düşüncəsi yəni olsa da belə bunun üzərində işlənmədi, çalışılmadı. Düşünürəm ki, qapıçılarına və futbolçularına güvənir qurbana. Bura qələbə üçün gəlmişik. Bura UEFA Çempionlar Liqasının play-off mərhələsinə verən vəsiqəni qoparmaq üçün gəlmişik. Meydan neytral olsun ya doğma, bura meydanın əsl sahibinin kim olduğunu ispatlamaq üçün gəlmişik. Matic sol ayaqla zərbə cəhdi qarşısını alır Etsan Hüseyin və ikinci şansı qonaqlar üçün Lekki James. Bundan əsas forwardudur. Ən vacib oyunçulardan biridir, təhlükəlidir və bədavi qarşılamaq lazımdır. Məşauridin çıxır topu götürür. Zubir cəlmə meydançasında Zubir düz qapı xəttinə qədər düşdü, ötürməliyində toxunur, küncdən zərb olacaq, təzliqi artırır Qarabağ. Mahir, ötürmə, Zubir və lindi qaydan top, Zubir ikinci zərbə vurmaq lazımdır, heç kim toxuna bilmir orada başqa. Resim bərəkətdən edilər, ondan sıraşılar, eyni sayda futbolçu da ilə Molde'də idi. Və çox tələsdi Zubir, qaydan top qapının üstündən keçir. Nədən belə tələsdi? Sakinçə topu saxlamağa lazım olsa qapçını da anlatmağa vaxtı var idi. Amma belə həllidici, vacib məqamda bu cür baş soyuq davranır. Musu Kavabena, oyundan qayda pozisiyonu yoxdur. Yerlə ötürmə və Mahir Əmrəli 2 metrli məsafədən topu Larnaka səmalarına göndərir. Təəssüflər olsun, yaxın küncdə bir düzgün toxunuş lazım idi. İsmail İbrahimli, bəli, gedirik, əlavə vaxtı gedirik, daha 30 dəqiqə nazı Larnakadayıq. Hesab açılmayıb, Qarabağ daha yaxın olsa da buna, statistik məqamları görülür, rəqəmlər məncə hər şey deyir. 15 zərbə 4-ə qarşı, 6-sı çərçivəyə gedib, buna falan yalnız bir zərbəsi var qapı istiqamətində gedən. Lekki James, ötürmədə səhv yol verir Zubir. Zubir, Mahir Əmrəli istiqamətindən Mahir önə gəlməz, Mahir Əmrəli və növbəti şans əvdən qaçır. Nədir bu, inanılmazdı bu. İnanılmazdı sadəcə. Bu cür ağır qarşılaşmada, bu cür çətir rəqiblə görüşdə, bu cür ağır dərindən müdafiə olunan komandada maçda 3 real təkbətək epizod əldə eləyəsən komanda olaraq, ikisi Mahirdə, biri Zubirdə və bunlardan yararlana bilməyəsən, inanılmazdı. Bolli. Çevirdi, qaydan top, zərbən qarşılamaq lazımdır, geriyə növbəti dəfə siper edir topu və rəqib penaltı nöqtəsini göstərir. İnanırıq Şahruddinə, bu zərbən qaytarma olar. Hüseyin gəldi, haydi Şahruddin, Hüseyin zərbə və bravo Şahruddin, qaydan top, ədəb qapı üstünə keçir, bravo Şah. Solcunaha ve bitti, 120 dakika bitti.
Nurettin Məmmədinin iki qapçı üz-üzə. Haydi Şah. İki qapçı üz-üzə. Məmməd Əliyev gəldi. Zərbə və gol! 5-5. Bax, budur özünə inam. Budur komandaya ruh verən 5-5 və indi artıq bir-biri yaxınlaşıb futbolçular. Herkes nefesini tutup elbette inanılmaz heyecan var. Artık her zərbə solucu olabilir, her zərbə həllidici olabilir. Haydi bedavi. Bak belə. Molde UEFA Çempionlar Ligasının playoff mərhələsində. Çok heyif, çok heyif bu dəfə. Kipr'dan əli boş qayıdırıq. Bir qədər əvvəl UEFA Çempionlar Liqası 3-cü təsdiqat mərhələsi oyunları çərçivəsində Azərbaycan çempionu Ağdamın Qarabağ klubu Norveç təmsilçisi Mürde Ulduzdu. Maç sonrası penaltilərlə və beləcə UEFA Çempionlar Liqasını komandamız tərk edir və mübarizəni Avropa Liqasında davam edəcək. Yəni yenə deyirəm, yəni bu keçiləsi rəqib idi yaxşı mənada. Yəni dişi çatmadı. Nə çatmadı? Bir dənə gol. Bir də necə deyək, Qarabağ komandası mən çoxdan da görmürəm ki, uzaqdan zərbələr az olur. Yəni qapıya bir yoxlayaq, bəlkə qapısı var orada, yoxdur. Yəni yoxlamaq lazımdır qapısını. Hərdən bir yoxlama, sayıqlığını yoxlamaq lazımdır. Yoxladıq da, Zubir yoxladı, Mahir yoxladı, top keçmədi ki, keçmədi. Keçmədi. Şahidi Məhəmməd Əliyev bəlkə də bu oyunda elə ancaq o özümüzü ağ edə bildi. Gəlin etiraf edək ki, Qarabağda çox üstünə getmək düzgün olmazdı. Komanda döyüşdü, vuruşdu, biraz bəxtimiz gətirmədi. Konkret olaraq gətirmədi. Güclü tərəf biz idi. Statistikaya baxdıqda, indi futbolda belə şeylər olur. Qismətdir bu.